Hazırda hətta infeksiya xəstəlikləri üzrə həkimlər arasında bu virusa və onun törətdiyi ağır xəstəliyin mövcudluğuna inanmayanlar var. Bunu Tibb Universitetinin tədris cərrahiyyə klinikasının doçenti Ədalət Rüstəm deyib. O əlavə edib ki, bu barədə nəinki digər sahələrdə çalışan həkimlər, tibb alimləri, ziyalılar, hətta təbibin Səhiyyə Nazirliyinin bəzi həkimləri arasında da mübahisə edərək koronavirusa bu bir siyasi oyundur deyənlər var. Ateş As saytında dərc olunmuş bu yazıda diqqət çəkən məqam isə Ədalət bəyin koronavirusa yoluxmuş şəxslərin müalicəsi ilə bağlı dedikləridir. O bildirib ki, stat. İnfeksiyaya yoluxması karantin rejiminin pozulması səbəbindən, ad günlərində, əyləncəli tədbirlərdə, dəfn mərasimində iştirak, bilərəkdən COVID-19 xəstəsi ilə təmas, maskadan istifadə etməmək, sosial məsafə saxlamamaq və digər hallarda baş vermiş xəstələrin müalicəsi dövlət tərəfindən yox, bilavasitə həmin xəstə və onun ailə üzvləri tərəfindən ödənişli əsaslarla aparılmalıdır. Müalicə yataq xərcləri çıxıldıqdan sonra qalmış vəsait xəstəxana və müalicə prosesində iştirak etmiş tibb işçiləri arasında müvafiq qaydada bölünməlidir. Məsələ ilə bağlı Ateş Az saytının təsisçisi və rəhbəri, müharibə veteranı qadınlarına Sosial Yardım İctimai Birliyinin sədri Rada Abbasla əlaqə saxlayaraq saytda dərc olunmuş bu fikirlərlə bağlı mövqeyini öyrəndik. Bəli, Elçin Bey, biz Ateş Az saytında koronavirusla bağlı, bu pandemiyanın ölkədə yaratdığı gərginliklə bağlı tez-tez yazılar veririk. Digər mövzulara da toxunuruq. Bizim əsas məqsədimiz xalqın yanında olmaqdır, xalqa xidmət eləməkdir, xalqa qulluq eləməkdir. Bu yolla da getməyə çalışırıq. Elçin müəllim, nəzərinizə çatdırım ki, mən deməli, Teleqrafdan bir yazı gördüm. Tibb Universitetinin cərrahiyyə klinikasının doçenti Ədalət Rüstəmin Rüstəmdən alınmış müsahibi idi. Diqqətimi çəkən bir məsələ oldu. Tibb Universitetinin cərrahiyyə fakültəsinin doçenti Ədalət Rüstəm qeyd eləyir və iddia eləyir ki, koronavirusla yoluxan xəstələrin müalicəsi xəstələrin özlərinin və yaxınlarının maddiyyatı hesabına həyata keçirilməlidir. Bu, qəbul edilməz bir şeydir. Bu, dövlətin apardığı siyasətə belə ziddir. Demək ki, bizim həkimlərimizin böyük əksəriyyəti rüşvətsiz nə işləyə bilirlər, nə yaşaya bilirlər. Qardaşım, Azərbaycan Respublikasının prezidenti az qala ölkənin illik büdcəsi qədər tək koronavirusla mübarizəyə pul ayırdı. Ölkə prezidentinin həyat yoldaşı və özü bir illik əmək haqlarından imtina edərək koronavirus fonduna yönləndirdilər. Və əhali də küllü miqdarda pul yığdı. Sizi narahat eləyən nədir, ədalət doktor? Bugünə qədər Azərbaycan Respublikasının Səhiyyə Naziri olan insan koronavirusla mübarizədə bir kəlmə danışmadı. Mən başa düşə bilmirəm, Səhiyyə Nazirliyinin həyata keçirmədiyi tədbirlərin də hər birin ölkə prezidenti, Nazirlər Kabineti, təbib həyata keçirdi. Başa düşürəm, Səhiyyə Nazirliyinin səlahiyyətləri alındı və təbibə verildi. Bunu bilirik. Amma mən başa düşə bilmirəm, siz həkim olaraq gözünüz niyə xəstələrin cibindədir və bu nə qədər belə davam eləyəcək? Siz nə qədər xəstənin cibinə baxarsınız, xəstənin səhhətinə deyil, cibinə baxarsınız. Bütün mətbuata çağırış eləyirəm. Mən ölkə prezidentinə çağırış eləyirəm. Koronavirusla mübarizədə həkimlərimiz xəstələrimizə son dərəcə diqqətli olmalıdır. Və mən hesab eləyirəm, bütün Azərbaycan xalqı hesab eləyir ki, bəzi həkimləri çıxmaq şərti ilə. Koronavirusla mübarizə dövlətin büdcəsi hesabına həyata keçirilməlidir. Çünki bu bir dünyaya meydan oxuyan bəladır. Burada necə sizi başa salım, bu estetik əməliyyat deyil. Bu estetik əməliyyat deyil ki, bunu
hər kəsin könlü istəsin və estetik əməliyyat elətdirsin. Bu xəstəlikdir və öldürücü xəstəlikdir. İnsan sağlamlığına çox ciddi şəkildə zərər verən, zərbə vuran xəstəlikdir. Bunu da vətəndaşın qarantı olan dövlət həyata keçirməlidir. Əgər ədalət həkim rüşvətsiz işləyə bilmirsə, bu artıq onun öz işidir. Çıxsın dövlətin xəstəxanasından, geçsin özəllərdə müxtəlif əməliyyatlarla, yəni estetik əməliyyatla, plastik əməliyyatla məşğul olsun və pulun qazansın. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.